Sürətli kimya kursumuza xoş gəldiniz. Bugün haqqında danışmalı olduğumuz mövzu azot oksidləridir. Azot, müsbət 5-dən, müsbət 1-ə qədər fərqli oksidləşmə dərəcələri göstərərək 5 fərqli oksid əmələ gətirir. Gördüyünüz oksidlərin bəzilərinin dimer formaları da mövcuddur. Məsələn, NO2-nin N2O4, NO-nun isə N2O2 şəklində dimer formaları məlumdur. Burada qeyd olunmalı olan məqam ondan ibarətdir ki, bu oksidləri adlandırarkən, qeyri-metal oksidlərinin adlandırılması qaydasına uyğun olaraq elementlərin indeksləri əsas götürülür. Diazot monoksid birləşməsində azot atomu 2 ədəd, oksigen atomu 1 ədəddir. Ona görə də birləşmənin adı diazot monoksiddir. Aşağıda birinci monosöz işlədilmir və birləşmənin adı azot monoksid olur. Ondan aşağıdakı birləşmədə diazot trioksid, yəni 2 azot və 3 oksigen olduğu üçün, ondan aşağıda isə azot dioksid və ondan aşağıda diazot pentoksid yerləşir. Əgər qeyri-metal oksidlərinin adlandırılması ilə bağlı hər hansı probleminiz varsa, bu mövzuda çəkilmiş video çarxımıza nəzər yetirə bilərsiniz. İndi isə gəlin, azot oksidləri ilə bir-bir tanış olaq. Diazot monoksid, quruluş formulu bu şəkildədir, N2O. Bu birləşmə, fikir verirsinizsə, quruluş formulundan da göründüyü kimi içərisində 2 azot, 1 oksigen atomu saxlayır. Alınmış suları nəzərdən keçirək. Amonium nitratın 170 dərəcə temperaturda parçalanmasından N2O almaq mümkündür. Kalsiumun qatı nitrat turşusu ilə reaksiyasından N2O alınır. Kimyəvi xassələrinə gələndə isə N2O davamsız birləşmədə asanlıqla azota və oksigenə parçalanır. N2O-nun hidrogenlə reaksiyasından azot və su əmələ gəlir. Azot monoksid, yəni NO birləşməsi. Quruluş formulunu görürsünüz. 1 azot və 1 oksigen atomundan ibarətdir. Alınmış sularına gəldiyimiz zaman amonyakın katalitik oksidləşməsindən alınır. Platin, rodium, palladium katalizatorlarının iştirakı ilə amonyak oksidləşir və NO birləşməsi alınır. Azotla oksigenin birbaşa qarşıqlı təsirindən, burada yüksək gərginlikli elektrik boşalması təsir edir bu reaksiya və NO birləşməsi alınır. Ondan sonra misin duru nitrat turşusu ilə reaksiyasından NO alınır. Ondan sonra natrium nitritin dəmir xlorid və hidrogen xlorid iştirakında reaksiyasından da NO birləşməsini almaq mümkündür. Kimyəvi xassələrinə gəldiyimiz zaman NO oksigenlə reaksiyaya girir və NO2 əmələ gətirir. Bu bilinməlidir. İndi isə diazot trioksiddən danışırıq. Diazot trioksid N2O3 formuluna malikdir. N2O3 birləşməsinin alınma üsullarından biri natrium nitritin qatı sulfat turşusu iştirakında qızdırılmasıdır. Bu reaksiya nəticəsində natrium hidrosulfat və nitrit turşusu əmələ gəlir. Nitrit turşusu davamsız birləşmə olduğu üçün asanlıqla N2O3-ə və suya parçalanır. Qeyd eləyək ki, N2O3 nitrit turşusunun anhidrididir. Burada qaydanı bilirsiniz, hansı oksidin hansı turşuya uyğun gəldiyini tapmaq üçün oksidləşmə dərəcələrinə baxırsınız. Hökmən həmin turşudakı mərkəzi atomun oksidləşmə dərəcəsi oksiddəki elementin oksidləşmə dərəcəsi ilə eyni olacaq. N2O3 haqqında maraqlı məqam odur ki, N2O3 asanlıqla parçalanır və NO və NO2-ni əmələ gətirir. N2O3-ün natrium hidroksidlə reaksiyasından natrium nitrit alınır. Bu da onun nitrit turşusundan hidrid olduğunu bir daha təsdiq edir. Qeyd eləyək ki, yuxarıdakı reaksiya yadınızdadır, N2O3 NO-ya və NO2-ya parçalanırdı. Qeyd eləyək ki, NO və NO2 bir yerdə su ilə reaksiyaya girdikləri zaman nitrit turşusunu əmələ gətirirlər. Nitrit turşusu öz-özünə oksidləşmə reduksiya reaksiyasına uğruyur, yəni özü öz molekulu ilə oksidləşmə reduksiya reaksiyasına uğruyur və bu zamanda bizdə nitrat turşusu, NO və su əmələ gəlmiş olur. İndi isə azot dioksiddən danışırıq. Azot dioksid NO2 formulu ilə göstərilir. Qeyd eləyək ki, azot dioksid aşağı temperaturlarda dimerləşir və N2O4 formasına keçir. Bu hal biz NO birləşməsində də müşahidə edirik yeri gəlmişkən və N2O4 birləşməsinin quruluş formulu gördüyünüz kimidir. Qeyd eləyək ki, bu dimerləşmə təkcə azot dioksiddə yox, bir çox başqa maddələrdə də, başqa maddələrin molekullarında da mövcuddur. Məsələn, yadınıza gəlirsə, SO3 birləşməsi hətta trimerləşirdi. Yəni, molekulların 2 ədəd və ya 3 ədəd bir yerdə olması uyğun olaraq dimer və trimer əmələ gətirir və bunlar dimerləşmə və trimerləşmə kimi adlandırılırlar. İndi isə biz NO2-nin alınmasına baxırıq. NO2, NO-nun oksigenlə reaksiyasından əldə oluna bilər. Həmçinin misin qatı nitrat turşusu ilə reaksiyasından da NO2 alına bilər. Quruluşun nitratın parçalanmasından da NO2 alınır. Kükürdüyün qatı nitrat turşusu ilə reaksiyasından da NO2 alınır. NO2 qeyd eləyək ki, həm nitrat turşusunun, həm də nitrit turşusunun qarışıq anhidrididir.
Yani o hem nitrat turşusunu hem de nitrit turşusunu əmələ gətirə bilir. Bu reaksiyada da gördüyünüz kimi onun su ilə reaksiyasından iki turşu əmələ gəlir. Nitrat turşusu və nitrit turşusu. Həmin reaksiya iyilik temperaturda baş verdiyi zaman nitrat turşusu və NO qazı əmələ gəlir. Qeyd edək ki, biz həmin reaksiyadan nitrat turşusunu almaq istəyiriksə, yəni nitrit turşusu almamaq istəyiriksə, bu zaman həmin reaksiyanı oksigen mühitində aparmalıyıq. Bu, sənayedə nitrat turşusunun alınması üçün istifadə olunan üsul yeri gəlmişkən. Biz NO2-nin natrium hidroksid və ya kalium hidroksid ilə reaksiyasına baxanda da görürük ki, o həqiqətən də qarşıq anhidriddir. Yəni, özü həm nitrat turşusunun duzunu, həm də nitrit turşusunun duzunu əmələ gətirir. Gördüyünüz kimi, burada həm kalium nitrat var, həm də kalium nitrit var. İndi isə diazot pentoksiddən danışırıq. Diazot pentoksid N2O5 formulu ilə göstərilir. Quruluş formullarını burada görürsünüz. İndi isə alınma üsullarına baxaq. Gümüş nitrata xlorla təsir etdiyimiz zaman gümüş xlorid N2O5 və oksigen əmələ gəlir. N2O3-a azonla təsir etdiyimiz zaman N2O5 əmələ gələ bilir. Nitrat turşusuna P2O5 ilə təsir edildiyi zaman N2O5 əmələ gəlir. Bu da onu ispat edir ki, N2O5 nitrat turşusunun anhidridir. Yenə də qaydaya əsasən N2O5-dəki oksidləşmə dərəcəsi nitrat turşusundakı azotun oksidləşmə dərəcəsi ilə eyni olacaq. NO2-nin oksigenləri ozonla, üzr istəyirəm, ozonla reaksiyası zamanı da N2O5 və oksigen əmələ gələ bilir. N2O5 yenə də davamsız birləşmədir və NO2 və oksigen əmələ gətirməklə parçalanır. N2O5-in su ilə reaksiyasından qeyd etdiyimiz kimi nitrat turşusu əmələ gəlir, çünki o nitrat turşusunun anhidridir. N2O5-in natrium hidroksidlə reaksiyasından da təcrübəli deyil ki, natrium nitrat əmələ gəlir, çünki yenə də o nitrat turşusunun anhidridi olduğu üçün qələvlərlə həmin turşuya uyğun duzlar əmələ gətirir. İndi isə mövzumuzu ümumiləşdirək. İndiyə qədər öyrəndiyimiz azot oksidlərinin hər birinin formullarını yuxarıda görə bilirsiniz. N2O, NO, N2O3, NO2 və N2O5. Aşağıda isə onların adları var. Bunu da nəzərdən keçirdik. Diazot monoksid, azot monoksid, diazot trioksid, azot dioksid və diazot pentoksid. Aşağı isə onların rəngini görürük. Burada qeyd olunmalı olan məqam, mən qələm götürməli olacağım. Qeyd olunmalı olan məqam N2O3-ün göy rəngdə olmasıdır və NO2-nin qonur rəngdə olmasıdır. Qalanları gördüyünüz kimi rəngsizdir. 0 dərəcə Selsiyada aqregat halına gəldiyimiz zaman N2O3 maya haldadır, bunu qeyd eləyək və N2O5 də həmin temperaturda bərk halda olur. Qalanları qaz haldadır. Təsnifatına gəldiyimiz zaman digərləri turşu oksidləridir. Sadəcə N2O ilə qeyd eləyək bunu da NO birləşməsi indiferent, yəni duz əmələ gətirməyən oksidlərdir. Digərləri isə aydın məsələ ki, turşu oksidləridir. Turşu oksidləri olduqları üçün onlara uyğun turşular olmalıdır. Təbii ki, var. N2O3-ə uyğun turşu nitrit turşusudur. Yəni nitrit turşusu hansı idi? Buradan istəyirsiniz qeyd eləyək onu da. HNO2. Bəli, HNO2 turşusu nitrit turşusudur. Və NO2 qarışıq anhidrid olduğu üçün həm nitrit, həm də nitrat turşularını əmələ gətirir. Bu arada bundan sonraki mövzumuz nitrat turşusudur. Onu orada öyrənəcəyik. Formulu HNO3-dür. Mausla yazmaq həqiqətən işgəncədir. Və gördüyünüz kimi N2O5-də nitrat turşusunun anhidrididir. Onu da burada qeyd etmişik. Maqnitləşmə xüsusiyyətinə gəldiyimiz zaman ikisi maraqlıdır. NO birləşməsi paramaqnitdir, yəni maqnit tərəfindən cəzb olunur. Və bir də NO2 birləşməsində biz paramaqnitlik xüsusiyyəti görürük. Hansı ki, yadınızdadırsa bu xüsusiyyəti biz maya oksigendə də görürdük. Yəni, havadan asılmış maya oksigen maqnit tərəfindən cəzb olunurdu. Bu da paramaqnitlik hadisəsidir. Və burada nə var? Diamaqnitlərimiz var. Digər azot oksidlərimiz diamaqnitdir. Və sizin azot oksidlərini yadda saxlayacağınız ən vacib əlamət aşağıdakidir. Qeyd edək ki, N2O anestetik bir təsirə malikdir. Yəni, onunla nəfəs aldığımız zaman biz ağrıları hiss etmirik və vaxtı ilə ondan cərrahi əməliyyatlarda istifadə olunurdu. Tərkibində 20% oksigen, 80% N2O olan qaz qarışığı əməliyyat olunacaq şəxsin nəfəs yollarına ötürülürdü və o ağrıları hiss etmirdi, bu cür istifadə olunurdu. NO-nun xarakteri xüsusiyyəti azotla oksigenin birbaşa qarşılığı təsirindən alınan yeganə azot oksidi olmasıdır. Bunu da qeyd edək. Digər azot oksidlərinin hamısı dolayı yoldan alınır, gördüklərinizin hamısı. Bircə bu azot oksidi azotla oksigenin birbaşa reaksiyasından alınır. Burada isə nə var?
N2OH var. N2OH dediğimiz gibi biz onu adeten NO ve N2O şeklinde görürüz. Yani çok asanlıkla parçalandığı için bunu da bu şekilde burada kaydetmişik. Reaksiyonlara kaydıp bakabilirsiniz. NO2 hakkında kayıt olunmalıdır ki katı nitrat turşusunun sarımtı rengi almasının sebebi budur. Özü gonur renklidir ama nitrat turşusunun tərkibində cüzi miqdarda əmələ gəldiyi üçün nitrat turşusuna sarımtıl rəng verir. Bunu nitrat turşusu dərsində nəzərdən keçirəcəyik. Bundan sonraki videomuzdur. Və burada N2O5 birləşməsini görürsünüz. N2O5-in xarakteri xüsusiyyəti partlayarkən, daha doğrusu parçalanarkən partlayış əmələ gətirməsidir. Yəni onun parçalanması partlayışla gedir. Biz də burada qeyd etmişik. Şiddətli partlayışla parçalanır deyə bunu da qeyd etmişik. Və azot oksidləri haqqında olan mövzumuzu burada bitirdik. Quiz yaddan çıxmasın, quiz işləyin. Nəticəniz 80%-dən aşağıdırsa qayda video çarxı bir də izləməyinizi məsləhət görürəm. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çarxlarda görüşərik. Hələlik.